Sen soruşursan sana var neynit, o aktarır özne şikar neynit. Sen soruşursan sana var neynit, o aktarır özne şikar neynit. O aktarır özne şikar neynit. Sen soruşursan sana var neynit, o aktarır özne şikar neynit. O aktarır özne şikar neynit. Ortalığa sözünü düz diyen çıxır, ədəbini ərkanını göz diyen çıxır. Hey yaz gələndə bir söz diyen çıxır. Gəl görək bunlar bu bahar neynir, gəl görək bunlar bu bahar neynir. Sən soruşursan canavar neynir, sən soruşursan canavar neynir. Mədə görüm dərd adamlar istəyir, mədə görüm dərd adamlar istəyir. Pisliyi namərd adamlar istəyir, mərd adamı mərd adamlar istəyir. Mərd kişini mərdi məzar neynir, mərd kişini mərdi məzar neynir. Sən soruşursan canavar neynir, sən soruşursan canavar neynir. Qonaq sevənlər müsafir istəyir, mənlə olmaq burada əlbir istəyir. Bülənkaran güclü şair istəyir, maraqlıdır burada yaşar neynir, maraqlıdır burada yaşar neynir. Sen soruşursan canavar neynir, sen soruşursan canavar neynir. Sen özbə vermişsən qərar çıxmışsan, sen mənim qabağıma şikar çıxmışsan. Mehman özün hansı bahar çıxmışsan, hamı soruşur bunda nə var neynir, hamı soruşur bunda nə var neynir. Bu Ruslan yenə yol veribdir səfə, o qədə mən deyəndə döyübdür dəfə. Yaşar səndən yaxşı deyir yüz dəfə. Zəhər neynir, zəhri mar neynir, zəhər neynir, zəhri mar neynir. Meyxananın bizdə olub məktəbi, indiyə zəndə davam eləyir dəbi. Ruslanın birazdan qoy gəlsün təbi, onda görərsən xiridar neynir, onda görərsən xiridar neynir. Sən də qoymuşsan izi nöş demirsən, biz sözündə mövcüzü nöş demirsən. Yaşarı deyib pərvizi nöş demirsən. Tapıb lənkaranda qərar neynir, tutub lənkaranda qərar neynir. Mən soruşursan sana var neynir. Bu dünyanın çəkməyinə nəziyyətin, axırda o göstərəcək zillətin. Yüz yığasan onun var dövlətin. Gəl görə yaxırda məzar neynir, gəl görə yaxırda məzar neynir. Mərd adamı mərdi məzar neynir. Anlamadım mehmanın söhbətiylə, hamı baxırdı ona diqqətiylə. Hər biz gəlib toya öz dəvətiylə. Bu bürsün növbədən kənar neynir, bu bürsün növbədən kənar neynir. Sən soruşursan canavar neynir, sən soruşursan canavar neynir. Hamı soruşur bunda nə var neynir. Bir az mehman mərifət sat göz deyin, daydı birdən meyxananı tez deyin. Siz salışın burada yaxşı söz deyin, qoy deməsinlər ki bunlar neynir, qoy deməsinlər ki bunlar neynir. Mərd adamı mərd məzar neynir, mərd adamı mərd məzar neynir. Sən soruşursan canavar neynir. Mən mənə rəbib gətirsün lüboy, deyib onun ha adını qoyacaqam tüfoy. Bəyəq mənə zəng eləyibdür geroy, Novosibirski anar neynir, Novosibirski anar neynir. Mən soruşursan canavar neynir, hamı deyir bunda nə var neynir. Dostlarımı unutmayıb yaddaşım, süzün əli vüzdən ağarıbdır başım. Yaşar beşarsansa mənim qardaşım, arada bax ki nansama var neynir, arada bax ki nansama var neynir. Sən soruşursan canavar neynir. Hər sən mehmana tən tapılmısan, səni tapmışam ki mən tapılmısan. Sən bu toya çerez mən tapılmısan. Göründüyü düşüncəsi dar neynir, göründüyü düşüncəsi dar neynir. Çıxmışsan yenə ilişib şairə, bu Ruslan yenə ilişib şairə. Əcəb yerdə dağıtmışıq dairə, əcəb yerdə yaratmışıq dairə. Əbi yoxdur sən çıxarsan bayirə. Gör yaşar belində makar neynir, gör yaşar belində makar neynir. Sən mənə bir gülləydin, oxuydun, güya mehman qarnı gözü toxuydun. Mən olmasaydım, heç sən də yox idin. Xəzri neynir, gilavar neynir, xəzri neynir, gilavar neynir. Sən soruşursan canavar neynir, sən soruşursan canavar neynir. Bu dünyada hamı süyümdü gözlü, sözü sənətkarı deyəndi sözlü. Bir dən adam ki tanımır öz özünü, həmən adamda ehtibar neynir,
hemen adamda etibar neyniyim? Sen soruşursan canavar neyniyim? O adamı birbirine yaman katırsan, herden özün tikan kimi batırsan. Yəqin bu sözü pərvize atırsan, gör bunu ilə əlaqədar neyniyim? Gör bunu ilə əlaqədar neyniyim? Bugün yaşarı eyləmişəm bir təhər, üstümüzə makar sıxardır hədər. Toyuq başı da kesməyib indiyə qədər, göründü iş yoxdur bekar neyniyir? Göründü iş yoxdur bekar neyniyir? Sən soruşursan canavar neyniyir? Sən soruşursan canavar neyniyir? Gah hiç üstürüp və barışdırırsan, mənə üçün burada danışdırırsan. Sən də həzi aranı qarışdırırsan, sən də bu şeytan kapilər neyniyir? Sən də bu şeytan kapilər neyniyir? Sən soruşursan canavar neyniyir? Sən soruşursan canavar neyniyir? Məzar tanıma bu mehmanı, elə şey yoxdur mehmanın imkanı. Sən elə yaxından tanı bu mehmanı, bu mehmanı sən elə yaxından tanı. Gör edir yolları bu hamar neynir? Gör edir yolları bu hamar neynir? Sən soruşursan canavar neynir? Sən axtarır özünə şikar neynir? O axtarır özünə şikar neynir? O axtarır özünə şikar neynir? Ruslanım varam dərdi sərindən, qırxına birəm mən onun alverindən. Yaşar ələ oturub deyir yerindən, gör ələ duranda mağar neyniyir? Gör ələ duranda mağar neyniyir? Sən soruşursan canavar neyniyir? Sən soruşursan canavar neyniyir? Soruşursan canavar neyniyir? Hamı soruşur bunda nə var neyniyir? Hamı soruşur bunda nə var neyniyir? Az bu qədər bunları arışdırcınan, avləmi bir-birinə qarışdırcınan, mehman yaşarı oradan yığışdırcınan, quruntavo yolda radar neynir? Quruntavo yolda radar neynir? Sən soruşursan canavar neynir? Sən soruşursan canavar neynir? Nəfsi üçün adamlar girovdular, bunlar məndən ötürü hamısı oldular. Qəhrəmanlar evlərini qovdular, orada təmas xətti divar neynir? Orada təmas xətti divar neynir? Baxırsan gözlərinə xumarı görürsən, yaxını görürsən və kənarı görürsən. Buruntalı yolda radarı görürsən, demirsən səhrada qatar neynir? Demirsən səhrada qatar neynir? Sən soruşursan canavar neynir? Sən soruşursan canavar neynir? Olabların layiqi hörmətlərə, bunlar keçirlər qırmızı xətlərə, pərviz belə giz-gizi söhbətlərə, eyliyir öz qulağını kar neynir? Eyliyir öz qulağını kar neynir? Ruslan, mənim ürəyimə dağ olma, sən ədir bilən bu qədər fırıldaq olma. Mehman deyir böyüyün üzünə ağ olma. Bu uşaqda həya ar neynir? Belə uşaqda həya ar neynir? Hərbiçilər durdu dayaq millətə, qurban olum süzdə olan qeyrətə, qurban olum süzdə olan qeyrətə. Şəhidləri yola saldıq cənnətə, darxır hər gün xudayar neynir? Darxır hər gün xudayar neynir? Soruşursan canavar neynir? Sən soruşursan canavar neynir? Hamı soruşur bunda nə var, nə? Sağ olun, sağ olun. Allah var eləsin.